Əziz dostlar, Uca Allaha şükürlərimizdən biri də ona ən sevimli əməllərlə ibadət etməyimizdir. Bu da namazdır. Uca Allah buyurub, namazları və günortadan sonraki orta namazı qoruyun və Allah qarşısında mütiliklə durun. Əziz dostlarım, bəs siz namaz qılmağı bilirsinizmi? Namaza başlamazdan əvvəl bir neçə şeyə hazırlaşmalıyıq. Belə ki, dəstəmaz alır, təmiz paltar geyinir, təmiz yerdə durur, üzü qibləyə yönəlirik. Bundan sonra qəlbimizdə namaz qılmağa niyyət edirik, sonra əllərimizi qulaqlarımıza qədər qaldırıb, təkbir getirərək, Allahu Əkbər deyirik. Sonra sağ əlimizi sol əlimizin üstünə qoyuruq və Fatihə surəsini, sonra Qurandan hər hansı bir surəni oxuyuruq. Sonra rükü edib, Allahu Əkbər deyirik və rüküda 3 dəfə Subhana Rabbiyal Azim deyirik. Sonra Semi'allahu limen hamideh, Rabbena ve lekel hamd deyərək rüküdan qalxırıq. Sonra Allahu Əkbər deyərək səcdə edirik və səcdədə 3 dəfə Subhana Rabbiyal A'la deyirik. Sonra təkbir getirərək düz otururuq və Rabbighfirli, varhamni, va'afini, varzuqni deyirik. Sonra ikinci dəfə təkbir getirərək səcdədə 3 dəfə Subhana Rabbiyal A'la deyirik. Sonra ikinci rükətə qalxırıq və birinci rükətdə etdiyimizi tam yerinə yetiririk. Lakin ikinci səcdədən sonra oturub təşəhhüd duasını bitirənə qədər oxuyuruq. Sonra sağa dönüb Əs-salamu aleykum və rəhmətullah deyərək salam veririk və sonra yenidən sola dönüb salam veririk. Əgər namaz məğrib namazı kimi üç rükətlidirsə, birinci təşəhhüddən sonra üçüncü rükətə qalxırıq. Orada yalnız Fatihə surəsini oxuyuruq. Sonra rükü edib, səcdə edib, axırıcı təşəhhüddə otururuq. Əgər namaz işə namazı kimi 4 rükət olarsa, 4-cü rükətə qalxırıq, oturub təşəhhüdü tam şəkildə oxuyuruq. Sonra sağ tərəfimizə salam verib, Əs-salamu aleykum və rəhmətullah və sol tərəfimizə salam verib, Əs-salamu aleykum və rəhmətullah deyirik. Beləliklə biz Allah üçün olan namazı doğru şəkildə yerinə yetirmiş olduq. Allah bizdən və sizdən qəbul etsin. Əs-salamu aleykum və rəhmətullah.